fikir müstəqilliyi. Demokratiyanı belə deyərdim mən. Qalan hər şey qaydasındadır. Qanun vericiliyə hörmət, ən əsası, o, adətən belə söz var, deyir, qanun şahdır, şah qanun deyil. Amma bəzi ölkələrdə çox təəssüf görür, o şah qanundur. Bax, o şeyləri Avropa Birliyinə təbii ki, öyrənməyin gözəldir. Birinci növbədə idmanda irəli getmək, onlar kimi olmaq istəyərdim. Həyatımızda yenə onlar kimi yaşamaq istəyərdik. Birinci ekskursiya gedib ora təmiz öyrənməlidir. Sonra gəlib onları bir-bir tətbiq etməlidir qardaş. Göz görməyə necə görmədin şeysən tətbiq eləyə bilərsən gətir burada. Yalan danışmamağı, haqqınca yolu ilə getməyi, qanunları bilməyi. Avropa çox şey gəlir, amma bizdə o şeylər yoxdur. Özümüzün, öz milli dəyərlərimizi bilmək daha yaxşıdır, daha üstün tuturam. Çox şey olar bizdən öyrənsə yaxşı olar da. Biznesi aparmağı, ona görə ki, cəmaat yorulubdur. Bir ay hansısa bir müəssisə işləyir, bağlanır, deyirlər başqa yerdə açmağa. Əgər bilmirsən, niyə açır? Bu qədər cəmaatı niyə bədbəxt eləyir? Yaxşı olar ki, biznesi onlardan öyrənsin. Ona görə ki, əsrlərlə orada işləyirlər. Adlı, sanlı, brend buraxan, nə bilim, müəssisələr var. Hər millətin özünə uyğun. Nəzərim yaşam tərzi var. Bizim də yəni yaşam tərzimiz özümüzə uyğundur. Onlardan yəni heç nə öyrənməyə ehtiyac yoxdur mən deyərdim. İnsanlara qarşı necə deyim, saqla hörmət olsun. Hər bir şey. Məsələn, demokratiyanı.